Qarabağ ötən mövsümün Premier Liqanın çempionu kimi və ölkə kubokunun qalibi kimi başa vurduqdan sonra komandanın Çempionlar Liqasında uğurlu çıxış etməsi üçün rəhbərlik bir sıra reformlar həyata keçirməyə başladı. İlk öncə heyətdə olan futbolçularla yeni müqavilələr bağlamağa çalışan Qarabağ təəssüf ki, 3 ən yaxşı legioneri ilə razılıq əldə edə bilmədi. Belə ki, müqavilə müddəti bitmiş 5 futbolçudan ikisi ilə razılığa gəlinsə də, 3 futbolçu ilə vidalaşmalı olduq. Gürcüstanlı qapıcı Luka Qugaşvili ilə 3 illik müqavilə bağlayan Qarabağ Almeida ilə də müqavilə müddətini bir il uzatdı. Lakin Patrick Andrade, Jaime Romero və Türkiyənin Ankara gücü klubuna icarəyə verilən mərkəz hücumçusu Ovesi Kvebiana kimi vacib futbolçuları heyətdə saxlamaq mümkün olmadı. Beləliklə, Qarabağ Çempionlar Liqası birinci təsnifat mərhələsinin Lex Qarabağ qarşılaşmasının yaxınlaşdığı bir vaxtda heyətin zəifləməsi ilə üz-üzə qaldı. Lakin Qarabağ heyətdə yaranan boşluğu doldurmaq üçün İsrailin Hapoel Tel Aviv klubundan yarım müdafiəçi Marko Yankovic'i transfer etdi. Bir vaxtlar İtaliyada Serie A'da çıxış edən Makedoniya millisinin üzvü ilə 3 illik müqavilə bağlandı. Marko Qarabağın heyətində 8 nömrəli forma altında çıxış edəcək. Futbolçunun boyu 172 cm'dir. O karyerası boyu Teleoptik, Olympiakos, Maribor, Partizan, Spal, Krotone, Beytar və Hapoel kimi klublarda çıxış etməklə yanaşı, Makedoniya millisinin müxtəlif yaş qruplarında və 2016-cı ildən isə Makedoniyanın əsas millisində çıxış edir. Futbolçu klub karyerası boyu 177 maçda 15 dəfə fərqlənməyi bacarıb. Milli komandada isə 35 oyuna cəmi bir gol vurmağı bacarıb. Maribor klubu ilə 2016-cı ildə Sloveniya kubokunu qazanan futbolçu, daha sonra Partizan klubu ilə bir dəfə Serbiya çempionu, 3 dəfə Serbiya kubokunun qalibi olub. Xatırladım ki, Marko Yankovic 2021-ci ildən Qarabağın heyətində çıxış edən Marko Veşoviçin həmvətəni və milli komanda yoldaşıdır. Yəqin ki, transferin reallaşmasında Marko Veşoviçin də əməyi az olmayıb. Qarabağda tanış simanın olması yeni transferin Qarabağa daha tez uyğunlaşmasına şərait yarada bilər. Ümid edirik ki, bu futbolçu Qarabağ üçün kifayət qədər uğurlu olar. Qarabağa Çempionlar Liqası təsnifat mərhələsində uğurlar diləyirik. Sizcə bu futbolçu Qarabağ üçün nə qədər faydalı ola bilər? Patrick Andrade, Jaime Romero və Ovesi Kvebana boşluğunu doldura biləcəkmi? Siz də fikirlərinizi yazın. Bizə dəstəyinizi bildirmək üçün videonu bəyənin və kanala abunə olub bildirişləri açın. Qarabağ Futbol Klubu haqqında ən son yenilikləri ekranda gördüyünüz playlistə toxunaraq izləyə bilərsiniz. Yenə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.